Danışın da, deyin, bayaqdan sən söz götürmüşdü, deyin də bıraxmırlar. Gəl, gəl, danış yaxından, burada nə var ki? Çağır, 200 nəfər də çağır, qoy dərdlərini deysinlər. Sən göndər getsin, qormadın, gəlib, bay girib ora, kimi qəbul eləyirlər? Sahil Babayev gəlib, bay nazirdir, gəlib Sabirabadda vətəndaşların qəbulanca heç kimi qəbul, hamı bay buradadır. Gəlin də dərdüzü danışın, mənə niyə deyirsiniz ki? Qorxurlar, otursunlar evləndə də, bura nəyə çıxıb gəliblər? Mən xəstə şikəst adam, əll adam, gəlmişəm dəfələrlə. Şəxsən də bax, icra başçısıdır, göstəriş verir, vətəndaşları qəbul eləmirlər. Bax budur, bax millətin günü, bax yağış da yağır, bax cəmatın gününə bax burada. Bax, baxın. Sonra deyirlər ki, cəmat dolana bilir, cəmatın vəziyyəti yaxşıdır. Dolanan insan gələr yağışın altında istənər burada. Bax şəxsən, Sahil Babayev özü vətəndaşları qəbul eləmir, bax şəxsən. Sabirabad rayonunda, bir günlərdə ayın 27-ci günüdür, bax baxın. Bax millətin günü budur, hələ çoxsun alladıb o tərəf aparıblar. Parkın 4 girişi var, 4-ündə də bab evlə vətəndaş yığılıb. Alladırlar zamanı.